Ya Allah, hər vaxtınız xeyirli olsun, əziz xalqımız, əziz millətimiz. Allah sizlərə bərəkət versin. Əziz dostlar, Zəzəli qəsəbəsindəyik. Deməli, 3 sotda 2 dənə ev tikilib yanmayan, ekranda görürsünüz qarşıda 3 sotda 2 dənə ev. İkisi bir yerdə qiyməti 150 min manata çıxıb satışa, əziz dostlar. İkisinin bir yerdə qiyməti 150 min manat. İkisi də 3 otaqdır. Tam təmirli vəziyyətdə 2006-cı ilin bələdiyyə qərarı və arxı baraj. Gəl Turan. Əziz dostlar, gördüyünüz kimi mərkəzi kanalizasiyadır. Kanalizasiyasını görürsünüz. Mən ikisini də göstərəcəyik sizə. Baxın əziz dostlar, bax bu gördüyünüz həyətə 4 maşın sərbəst şəkildə daxil ola bilir. 4 maşın ard-arda daxil ola bilir. Deməli 1, 2, 3, 4, 5, 6, 7, 8, 9. Evimizin əziz dostlar, hal-hazırdakı evin kürsüsü 9 daşdır. İkisinin də kürsüsü eynidir. Baxın görürsünüz, eyni məsafədə, eyni hündürlükdə evlərdir. Ara məsafələri. Bəli, cütdaşla inşa olunub. Qaz, su, işıq, kommunal xəttlər hamısı qaydasında. Dur, buranı görsət. Baxın əziz dostlar, 9 daş. Yəni 1.80. 4 maşınlıq həyət bundadır. Birinə də 2 maşın yerləşir. Buradadır, buradadır. Hani? Şimdi gəl, Tural. Əziz dostlar, iki yataq otağı, bir qonaq otağı, mətbəx və hamam sanitar qovşağı. Ölçüsü, hər birinin ölçüsü evlərin daxili ölçüsü 77 kvadrat metr. Tam tamına. İki evdə yan yana satılır, ikisi bir yerdə 150 min manat. Göstər Tural, bura mətbəxdir. Dördüncüsü isə 12 kvadrat. Burası mətbəx. Evin. Qonaq otağına baxaq da göstərək. Yataq otağıdır. İki evin ikisini də göstərəcəyik. Yenə biraz sürətli çəkirik. Bura hamam sanuzeldir. Burada ikinci bir yataq otağıdır. Burada isə ana otağıdır. Gördüyünüz kimi çox gözəl və geniş, səliqəli. Demək əziz dostlar, evlərimizin mərkəzi kanalizasiya xəttləri qoşulub, su sistemləri çəkilib, kombi sistemləri çəkilib, aboyuna kimi vurulub, tam təmirli sayğaclar qoyulub. İki ailə, yəni Bəli, qardaş, bələdiyyə fərqli, qərarı. rahat. Yəni iki qardaş, bacı qardaş, ata oğul, ikisi bir yerdə, iki qohum yanbayan ala bilərlər. Evimiz təcili satılır, əziz dostlar, baxın. Bu evimizin də bura qaraj hissəsidir. Yəni qaraja da maşın daxil ola bilər. Amma bura girənməz, buradan. Onu kəsib götürmək olar da biraz. Yo. Bir maşın rahat girir də həyətinə. Hə, həyətinə. Bir Ona maşın yəni- rahat girir. Orada da ona görə də Onun da kəsməyin yolları var. Lazım olsa kəsib eləmək olar. Hə. Bəli, onun da öz yolları var. Görsət Tural. Dostlar, gördüyünüz kimi evə daxil oluruq. Bura evin dəhliz hissəsidir. Burada sağda mətbəxdir. Burada bir yataq otağıdır. Hamam sanuzeldir. Burada ikinci bir yataq otağıdır. Burada isə qonaq otağı. 7-nin 4-ə. Tam 28 kvadrat metr qonaq otağıdır, əziz dostlar. İki ev birlikdə 150 min manata deyilir. Yəni hər biri düşür 75 min manata. 2006-cı ilin bələdiyyə qərarı var, arxı barajı var. Qaz, su, işıq bütün kommunal xəttlər qaydasındadır. Real müştəriyə inşallah ki endirim olunacaq. Biləcəri qəsəbəsi, Məlik Aslanov küçəsi, döngə 6-dır bura. Evlər ayrı-ayrılıqda da satıla bilər əziz dostlar, ayrı-ayrılıqda satıla bilər. Münasib qiymətdir. Yəni qeyd etdiyimiz kimi tam təmirli evlərdir. Köç yaşa, kombi sistemlər də var, hazırdır. Aparat radiatorunu aldın, quraşdırdın, ya Allah. Köçdün, yaşadın. Allah xeyir versin. Alana, satana, vəziyyət keçən bizlərə də. Əziz dostlar, hər birinizdən xahiş edirik səhifəmizi bəyənib videolarımızda rəy yazmağı unutmayın ki, növbəti satışa çıxan evlərimizdən sizin də xəbəriniz olsun. Sizin də satış əmlakınız varsa bizimlə əlaqə saxlayın, gələk çəkək, paylaşaq və satılmasında köməklik göstərək. Allah evi olmayanlara ev qismət eləsin inşallah.